Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanda, prospekt yolunun kənarında, Qazlı və Qopçalı 6 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsində 2 otaqdan 3 otağa düzəlmə ümumi sahəsi 70 kvadrat metrdən ibarət mənzildir. Mənzil əşyasız satılır. Yalnız mətbəx mebeli və aksesuarlar qiymətə daxildir. Xırdalanda 5 nömrəli məktəbə yaxın ərazidir bu binanın yerləşmə yeri, prospektin kənarıdır. Burada yerləşir birinci yataq otağı, eyvana çıxış qoyulub. Daha sonra gəlin tanış olaq növbəti otaqla. Burada yerləşir növbəti yataq otağı. Mətbəxini təqdim edim sizə. Mətbəx və qonaq otağı bir yerdədir. Mətbəxdən də eyvana çıxışı var. Real bazar qiyməti təyin edilib. Binada bütün kommunallar mövcuddur, lift işləkdir. Gəlin buradan da keçək. Sonda sizə təqdim edim sanuzil. Və sonda da təqdim edim sizə sanitar qovşağın bütün aksesuarları quraşdırılıb. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər təşəkkür edirik. Sağ olun.